Qarabağ aradı. Ki, evin aradı. Gəl evə. Aydır biz prezident aparatının qarşısına gəlirik. Bütün hər kəsə sözümüzü demişik, ancaq bizim səsimizi prezidentə çatdıran yoxdur. Sumqayıt İcra Hakimiyyəti şəhərin abadlaşdırılmasında bizdən mal material qəbul edib, bizim pulumuzu vermiş. Mənə dəymiş maddi ziyan 120 mindir. Ümumilikdə maddi ziyan 2 milyon 100 min manatdır. Haralısan sən? Mən harada qeydiyyatda sacam? Atırım onu. İşdə sən. Mən sənə pöyüldü bəndi, bu səbəndə. Mənə dəymiş ziyan ümumilikdə 37.270 manat puldur. Orada işləyən uşaqların, ustaların pulu hamısı verildiyi halda mənlə işləyən uşaqların və mənim özümün hələ pulumuz verilmir. Səbəbini də deyən yoxdur, niyə verilmir?